Ya Allahın adı. Süsü bala, nə tərsən? Yaxşı, mən. Yaxşısan? Ay maşallah. Xoş gördük. Vəziyyət sağ. Yaxşılıqdır. Can, öpürəm səni. Nə var, nə yox? Vidi bala, qədim qala. Bax, Afiq oğlu, salam. Nə tərsən? Nə bir nəfər orada yazıb ki, bu alət mənim əl işimdir. Bu alətə qiymət verilsin. Yəni sağ olsun, alət də düzəldi. Sən də buradan öz minnətdarlığını bildir. Sağ olun, Allah canını sağ eləsin. Nə tər alətdir, nə tər yəni istifadə eləyirsən. Yəni istədiyin effektləri ala bilirsən də. Əla. Demək sağ olsun. Bax, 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 Asim kişinin oğlunu atarsan. Can qadan alım, yaxşılıqdır. Yəni məndən çox yəni istəyiblər ki, Adəm balanın şırtığını yoxlayaq. Mən də demişəm problem yoxdur. Hazırıq? Ya Allah, söz səndə. Əla, əla. Sağ ol Adəm bala, sağ ol. Yəni bu ilk çəkilişlərdir şırtığın. Yəni bunu hardasa bir həftədir nədir biz bunun üzərində işləyirik. İnşallah ki, gələcək dərslərdə daha da ətraflı, daha da gözəl açılacaqdır. Eldəniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimizdən yoxsa Mədəniyyət Sarayının qapısı xalqın ballarının üzünə açıqdır. Biz hazırıq qəbul eləyək. Nəyi biliriksə də Tələbələrlə paylaşaq. sağ ol, çox sağ ol.